Xəbərlərin əsas buraxılışında xoş gördük sizi, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son xəbərlərlə studiyada Rüfət Həmzəyev. Bugün Azərbaycanın birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Gəncə şəhərində səfərdə olub və bir sıra sosial mədəniyyət obyektlərini ziyarət ediblər. Dövlət başçısının Azərbaycan vətəndaşının rifah halının yaxşılaşdırılması, gəlirlərinin artırılması konsepsiyası növbəti dəfə əməli işdə öz təsdiqini tapır. Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsində təhsil alan tələbələrə verilən təqaüdlərin məbləğləri müəyyənləşdirilib. Ali təhsil müəssisələri üçün prezident təqaüdünün aylıq məbləği artırılaraq 210 manat müəyyən edilib. Xəbərlərdən sonra efirə gedəcək günün nəbzi verilişində də Prezident İlham Əliyevin imzaladığı doktorantlara ali təhsil, orta ixtisas və peşə təhsili müəssisələrində, həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsində təhsil alan tələbələrə təqaüdlərin verilməsi haqqında, eyni zamanda ali təhsil müəssisələrində təqaüd sisteminin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə sərəncamlarının əhəmiyyətindən, bu mühüm sənədlərin təhsil sahəsinin inkişafına verəcəyi töhfələrdən bəhs olunacaq. Verilişin qonağı təhsil naziri Ceyhun Bayramovdur. Növbəti tokşomuz isə saat 21:55-də əsas məsələdir. Prezident İlham Əliyevin Beyləqana səfərinin həm regionların sosial-iqtisadi inkişafı, həm də Xalq İqtidar Birliyinin özünü növbəti dəfə təsdiqləməsi baxımından əhəmiyyətli şərh olunacaq bu verilişdə. Nəzərdən qaçırmayın. Azərbaycanda peşə birlikləri haqqında yeni qanun layihəsi hazırlanır. Layihə Milli Məclisin İnsan Hüquqları, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitələrinin birgə iclasında qeyri-hökumət təşkilatlarının ictimai birliklərin nümayəndələrinin iştirakı ilə geniş müzakirə olunur. İdman xəbərlərini həmkarım Mümtazla davam etdiririk. Xoş gördün, Mümtaz. Axşamınız xeyir olsun. Yəqin ki, əsas xəbərin Çempionlar Liqasından bağlı olacaq. Təbii ki, futbol sevərlər ekran başına dəvət edirik. Çempionlar Liqasında dünən maraqlı oyunlar keçirilib. Bu barədə məlumatımız olacaq. Mümtaz, etiraf eləyək ki, Real Madrid azarkeşləri kifayət qədər narahatlıq və nigaranlıq keçirdilər adına. Çünki gərgin oyun. Qalmaqallı və gərgin mübahisəli epizodlarla zəngin olan bir oyun oldu. Bununla belə bu gün də oyunlar var və digər idman yeniliklərimiz də var. Bu barədə də bir qədər sonra ətraflı məlumat verəcəyik.